Seçkilərin birinci turunda Makronun qələbə qazanması və həmçinin aparılan sorğuların da nəticələrinə görə belə qənaətə gəlmək olar ki, bu gənc siyasətçi Fransanın növbəti prezidenti olmağa çox yaxındır. Parisdən Amerikanın səsinə müsahibə verən Laura Mendeville bildirib ki, Makronun bu qalibiyyəti gözlənilən olsa da, bu barədə dəqiq proqnoz vermək çox çətindir. Doğrudur ki, işçi sinifinin insanları Məril Löpəni sevmirlər, lakin Makron da onların sevimlisi deyil. Çünki insanlar düşünürlər ki, Makron böyük bankları, lobbiçilər və qloballaşmanı təmsil edir. Mendeville həmçinin bildirib ki, əgər Makron qalib gəlsə, onun İrəli adlı təşkilatı parlament seçkilərində öz namizədlərinin daha çox seçilməsinə çalışacaq. Lakin sabit hökumətin təşkili üçün lazım olan dəstəyi alacağını demək çox çətindir. Le Pen, Milli Cəbhə Partiyasında ciddi dəyişikliklər etmiş, atasından qalan kəskin irqçi və anti-mühacir ritorikasından imtina edərək, partiyanın qapılarını geniş kütləyə açmışdır. Mendeville-in fikrincə isə Fransa ictimaiyyəti Avropa İttifaqının və ümumi valyuta zonasını tərk etməyin gətirəcəyi fəsadlardan narahatdırlar. In France right now with Macron facing Marine Le Pen. Hal-hazırda Fransada Macronla Marine Le Pen arasındakı səs fərqi 20%-ə yaxındır. Bu səbəbdən də 2 həftə sonra Macronun qələbə çalmaması hər kəs üçün böyük sürpriz olardı. Buna görə düşünürəm ki, Brexit ssenarisinin yenidən təkrarlanması o qədər də real görünmür. It's really unlikely to see a Brexit scenario. Aldoy həmçinin bildirib ki, Le Pen atasının səhv siyasət nəticəsində partiyə olan inamlarını itirmiş insanları iqtisadi problemləri gündəmə gətirməklə siyasi proseslərə cəlb edə bilib. Jean-Marie Le Pen daha çox tək mövzulu siyasətçi idi. Onun bütün siyasəti ilkçilik üzərində qurulmuşdu. Marine Le Pen isə atasına fərqli olaraq insanların narahat edən məsələləri dilə gətirməklə insanların inamını qazanır. With much more credibility than her father used to. Ekspertlər hesab edirlər ki, Le Pen seçkilərin ikinci turunda məğlub olduğu halda belə, onun Fransa siyasətinə davamlı təsiri qalacaq. Müzik